vətənpərvərlik ruhunda böyüyən balacalarımız var. Hər evdə mübarizlər, poladlar, böyüyürlər. Zəfər də vallahi necə hiss elədi? Yəni özü oynayırdı, cənab prezidentin çıxışı gedirdi. Birdən gördü ki, cənab prezident danışdıqsa, bu da təkrarlayır onun danışdıqlarını. Belə ondan sonra fikirləşdi ki, belə videolar çəkə bilərik. Başladıq, videolar çəkdik, paylaşdıq sosial mediada. Gördük, gözəl qarşılandı. Dostlar, həqiqətən deyirik ki, əgər sosial mediada nəsə baş verirsə, hər hansı bir video paylaşılırsa, bir insan əlbəttə ki, dünən tanınmayan bir insan bir gecəyə populyar ola bilər. Əlbəttə ki, səhər yuxudan oyandı, gördü ki, bütün Azərbaycan onu tanıyır. Gecə tanımırdı, səhər oyandı, tanıdı. Bax, bizim balaca zəfər. Hər biri sən mənimsən, yundum yuvam aşyanımsan, anam doğan vatanımsan, ailədən mi könüldənlər, Azərbaycan, Azərbaycan. Maşallah. Həyat yoldaşın yanağından öpər. Mən isə əlindən öpürüm. Yaxsın?